Gürcüstanda keçirilən parlament seçkisi ölkənin gələcəyi baxımından əhəmiyyətli dönüş nöqtəsi kimi yadda qaldı. Bu seçki yalnız yerli siyasi qüvvələrin mübarizəsi ilə deyil, eyni zamanda regional və qlobal aktorların təsirləri ilə də müşahidə edildi. Gürcü xalqının iradəsinin əksini tapdığı proses bölgədə sülh və sabitliyin təmin edilməsi üçün mühüm addım oldu. Bu isə qərbin Gürcüstana və geniş mənada Cənubi Qafqaza olan təsirini yenidən qiymətləndirməyə məcbur etdi. Ekspertlər bildirir ki, hakim Gürcü Arzusu partiyasının qələbəsi ilə müxalifət qüvvələrin planları puça çıxdı. Əslində bu nəticə ilə tək müxalif qüvvələr deyil, onlara təlimat verən qərb dairələrinin də planları iflasa uğradı. Qərb dairələri deyəndə isə baş rolda Birləşmiş Ştatlar və Avropa İttifaqı nəzərdə tutulur. Eyni zamanda Birləşmiş Ştatlarla bağlı dövlətlər Litva, Latviya, Estoniya, Kanada və digərlərinin eyni mövqedən çıxış etməsi müxalif yönümlü qüvvələrə bir daha dəstək nümayiş etdirir. Bütün bu narazılıqlar isə seçkinin nəticələrini tanımaqdan imtinayla yanaşı rəngli inqilab ssenarisinin reallaşmasını qaçılmaz edə bilər. Qərbin emissarı Salom Zurabişviliyə dəstək olacaqlarını bildirirlər. Yəni, qərb öz istədiyini həyata keçirə bilmədi. Gürcü xalqına özlərinin dəyərlərini yeridə bilmədilər. Gürcü xalqı onların təsir etmək istədikləri meyyarlar qəbul etmədi. Yəni, Gürcüstan, gürcülər özlərinin milli mentaliteti olan, öz milli dəyərləri olan, öz ailə deməli dəyərləri olan bir xalqdır, qədim xalqdır. Paralel olaraq Gürcüstan Prezidenti Salome Zurabişvili və müxalifət seçkinin nəticələrini qəbul etmədiklərini bildirdi. Zurabişvili parlament seçkisi bitdikdən sonra briefing keçirərək seçkinin tamamilə saxtalaşdırıldığını bəyan etdi. Hər kəsi parlament binası qarşısına simvolik etiraz aksiyasına yeni seçilmiş parlamentin qeyri-legitimliyini bütün dünyaya çatdırmaq üçün toplaşmağa çağırdı. Bütün bunların fonunda narazı görünənlərdən biri də Ermənistanın başnaziri Nikol Paşinyan idi. Çünki o da ən az müxalif yönümlü qüvvələr qədər qərbin təsir dairəsindədir. Paşinyanın Gürcüstanın başnazirinə göndərdiyi təbrik məktubu məyusluğun əlamətlərini göstərir. Təbrik məktubunda Gürcüstanın başnaziri Ermənistanı ziyarət etməyə dəvət edilməyib. Paşinyanın Gürcüstanın başnazirinə göndərdiyi təbrik mesajı məcburi atılan addım təsiri bağışlayır. Bu seçkilərdən sonra əlbəttə qərbin Ermənistanı Gürcüstan dəmir yolu üzərindən silahlandırmaq kimi cəhdləri bir qədər məhdudlaşacaq, çətinləşəcək. Bunu Paşinyan iqtidarı da gözəl başa düşür. Ona görə də Ermənistan iqtidarının gürcü hakimiyyətinə seçkilərlə bağlı təbrik məhdudu belə kifayət qədər sönük bir xarakter daşıyıb. Bəllidir ki, Paşinyan seçkilərin nəticələrindən məmnun deyil. Ekspertlər hesab edirlər ki, bu mesajlar region dövlətləri arasında diplomatik münasibətlərin əsasını təşkil edir. Təbrik məktubunun səthi və məcburiyyət qarşısında yazılması Gürcüstan-Ermənistan münasibətlərində bəzi problemlərin mövcudluğunu əks etdirir. Bu hadisə həm də regionun gələcək siyasi gedişatına dair müəyyən ipucuları verir. Gürcüstan və Ermənistan arasındakı soyuya münasibətlər regionda digər siyasi proseslərə də təsir göstərə bilər. Xüsusilə Qərbin Gürcüstan və Ermənistanla bağlı olan strategiyalarında yeni dəyişikliklərin baş verəcəyi ehtimal edilir.